diye ondan diyebilirim. Ağıllı bir uşağı idi, öğün direği idi, birce dene uşağı idi. Vətən sağ olsun. Bugün Cavid balamızın 3-cü il dönümünə yığılmışıq. Allah ruhunu şad eləsin. Arzu bacıya Allahdan səbir diləyirəm. Yaşasın, balasın, yaşasın. Cavid yiğit qəhrəman oğullardan biridir. Yeri cənnət məkanı olsun. Bütün burada yatan bütün balalarımızın, Allah ruhlarını şad eləsin. Allah biz analara səbir versin. Cavidin sinif rəhbəri olmaqla qürur duyuram. Cavid getməmişdən öncə gəldi, mənlə görüşdü və mən çox hisslənirəm ki, son görüşümüzdə mən şəkil çəkdirmədim, yadigar bir şəkilimiz olmadı. Bugün də həm də Cəbrayılın alınması il dönümüdür. Görün, nə gözəl vaxta təsadüf edir. Cavid və Cavid kimi şəhid övladlarımızın, şəhid anaların qarşısında, övladlarımızın qarşısında, onların ruhları qarşısında baş əyirəm ki, mən fəxr edirəm ki, mənim məhz şagirdim, sinif rəhbəri nə deməkdir? Mənəvi ana deməkdir. Mənim övladım şəhid olub, ən uca zirvədədir və hər bir müəllimə də, hər bir anıya da qismət olmayan bir qürur verici andı və həmişə deyirəm, başınızı dik tutun, siz seçilmiş analarsınız, seçilmiş övladların anasısınız. Həmişə, hər zaman yad olunacaqlar, olunublar, olunacaqlar da bundan sonra. Hamınızın qarşısında baş əyirəm. Çox sağ olun. Sən dünyaya oğul gətirdin. Oğul düşmən çəpəridir, deyib atalar. Ürəyinin odu ilə, gözünün nuru ilə, min bir əzab əziyyətlə böyütdün oğlunu. Hələ körpəlikdən oğlun böyüyüb əsgər olsun, torpağını, vətənini qorusun. Oğlun böyüdü, əsgər oldu, həm də qəhrəman əsgər. Arzunu yerinə yetirdi, torpağını, vətənini qorudu. Yalnız qorunmaqla kifayətlənmədi, onu düşmən tapdağından xilas etdi. Və bu yolda, vətəni yolunda canını fəda etdi, şəhid oldu. Ağlama! Ağlamın şəhid anası. Vətən darda, torpağımız işğaldaydı. Vətən oğullarını səsləyirdi. Özün, özün hazırladın oğlunu. Sonra da bağrına basın. Get, vətən dardadır. Südüm səni alaldı. Deyib, vətənin azadlığı üçün od alovun içinə, düşmənin başını əzməyə uğurladın ciyərparəni. Arxasınca su ataraq, oğlun görməsin deyə gizlincə gözünün yaşını silib, Allaha, Allaha əmanət ol, salamat qayıt, salamat qayıt, oğul, oğul, çıldadın, oğlun qayıtdı. Ancaq, ancaq vətənin rəmzi olan üç rəngli bayrağa bürünü vətən oğullarının çiynində qayıtdı. Özü ilə sənə dünya boyda, dünya boyda qürur gətirdi. Ömrün boyu baş idik, fəxr edəcəyin bir titul, müqəddəs ad bağışladı sənə, şəhid anası, şəhid anası. Ağlama, ağlama şəhid anası. Oğlunun yarasını görmək, oxşamaq istədin. Ancaq görə bilmədin, anı olduğun üçün sənə göstərmədilər. Bu da sənə ayrı bir dərd oldu. Ancaq əmin ol, əmin ol cana, sənin oğlun mənfur düşmən əsgərləri kimi döyüş meydanından qaçarkən arxadan atılan gülləyə tuş gəlməyib. Sənin oğlun vətən eşqi ilə alovlanan ürəyini, vətən torpağını qorumaq üçün sipər etdi. Zatən düşmənlər də igid oğullarımızın vətən, torpaq məhəbbəti ilə döyünən ürəklərinin ütəşindən, alovundan qorxub qaçırdılar. Bütün şəhidlər sinələrini düşmənə sipər etdikləri üçün hamısı, hamısı ürəyindən, sinəsindən yaralanırdı. Ancaq düşmən gülləsi bu ürəklərdəki ateşi söndürə bilmədi. Onlar şəhid olub əbədiyyətə qovuşsalar da, ürəklərindəki ateş əbədi məşələ çevrilib, nəsildən nəslə keçəcək, Azərbaycan xalqının qan yaddaşına əbədi həkk ediləcək. Ağlama,
Ağlama şehid anası. Geceler yatağına qurd olanda, yuxun ərşə çevriləndə, gündüzlər qərarın itəndə, bağrın alışıb yananda, oğlunun oğlunu bağrına bas, oğlunun qoxusunu oğlunun oğlundan al. Ağlama, ağlama şehid anası. Sənin oğlun vətən uğrunda şehid oldu, əbədiyyətə qovuşdu. Ancaq, ancaq səni yalnız buraxmadı. Səni bütün vətən oğullarının anası etdi. Sən oğlunun silahdaşları, bütün Azərbaycan oğulları indi sənin oğlundur. Sənin oğlunda yalnız sənin deyil, vətənin Azərbaycan xalqının oğludur. Ağlama, ağlama şehid anası. Başını dik tut, qürurla gəz. Sən qəhrəman anasısan, sən qəhrəman anasısan, şehid anasısan. Sil gözünün yaşını, sil gözünün yaşını. Ağlama, ağlama şehid anası.